Rusiyanın general-mayor rütbəsində olan baş hərbi məsləhətçisi Suriyada avtomobil karvanının partladılması zamanı həlak olub. Oxu 24.com RIA Novosti istinadən bildirir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinə məlumat verilib. General-mayor təcil evakuasiya edilib və tibbi yardım göstərib, lakin onun həyatını xilas etmək mümkün olmayıb. O ölümündən sonra dövlət mükafatına təqdim edilib. Müdafiə Nazirliyindən həlak olanın ailəsinə bütün lazımı kömək göstərəcəklərini bildiriblər.